nəql olunub. Onda ki, Həzrəti Nuh gəmini düzəldirdi. O gəminin Allah dedi bizim əmrimizlə və bizim gözümüzün qabağında düzəlt. Elə ki, gəminin təkmilləşmə işi gedir, Cəbrail əlində 5 dənə mismar gətirdi, təhvil verdi Həzrəti Nuh əleyhissalam. Dedi, Nuh, Rəbbim deyir, bu mismarları gəmiyə vursun. Dedi, bunun özəlliyi nədir? Dedi, özəlliyi üzərindəki adlardır. Həzrəti Nuh baxdı, gördü, birində Allah Rəsulunun adı yazıb. Birində Əmir əl-Müminin adı yazılıb. Birində Siddiqe Tahirənin adı yazılıb. Birində Həzrət Həsənin adı yazılıb. Birində Həzrət Hüseynin adı yazılıb. Dedi, bunlar kimdir? Dedi, onlar Əvliyaullahdır. Ondan sonra bir dənə bunların hadisəsini danışdı. Ta Nuh bunlara göz yaşı tökdü. Bir gün Həzrəti İsmailin çobanı Həzrəti İsmailə dedi, İsmail, dedi, bəli. Dedi, o yerə tərəf ki, biz qoyunları aparırdılar, qoyunları otlağa, otara seyir verirdilər. Dedi, İsmail, biz bir yerdə dayanmışıq, oturaq eləmişik, su da var. Yaxşı da nəhridir. Amma qoyunları aparırıq, oradan su içmirlər. Həzrət İsmail dedi, necə olur, yəni susuz qoyun necə su içməzmiş? Dedi, mən sənə düzün deyirəm, indi özün bilərsin. Həzrət İsmail durdu, getdi ora ki, görün bu necə yəni çoban istəyir, qoyunları hara apara deyir burada. Nə cür aparmaq istəyir, necə qoyun su içməzmiş axı? Gəldi, özü qoyunları qatdı qabağına, gətirdi o suyun qırağı. Nə qəd elədi, gördü bunlar su içmir. Bildi, burada bir hikmət gəlmə olmuş olur. Dedi, ilahi, nədir bunun hikməti, bu qoyunlar su içmir? Allah dedi, İsmail, sən Allahın rəsulusan. Soruş Allahın heyvanlarından sənə desinlər. Üzün tutdu, dedi, Allahın heyvanları. Rəbbimin namına deyin, görün burada nə var ki, siz buradan su içmirsiniz. Dedilər, İsmail, bu su qəmli sudur. Biz bu qəmli sudan içə bilmirik. Bu sudan qəmli insanlar bu suyun kənarında susuz şəhid olublar. O da biz bu sudan içə bilmirik.